Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzil çəkdik Dimitriç, Xırdalan şəhərinin mərkəzində, Heydər Parkının qarşısında, tam mərkəzdə yerləşir. Orijinal 2 otaqlı bir mənzili təqdim edirik. Proyektdə heç bir dəyişiklik olmayıb, orijinal 2 otaqlı kimi də saxlanılıb. Burada belə bir sanitar qovşaq var. Sanitar qovşaqlar ayrı-ayrılıqda yerləşir. Burada sanitar qovşaqdır. Burada belə bir mətbəxi var. Mətbəxin qarşısından balkona çıxışı da var. Orijinal 2 otaqlı bir mənzildir. Onun sahəsi 82,5 kvadrat. Burada balkondur. 16 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Burada bir başqa yataq otağıdır. Bu yataq otağından da balkona çıxış var. Burada isə belə bir qonaq otağı var. Xırdalan şəhərinin tam mərkəzi, Heydər Parkının qarşısı. Orijinal, kötaqlı bir mənzil, çox işıqlı bir mənzildir. Buradan da balkona çıxışı var. Bu mənzilin qiyməti şərh bölməsində qeyd olunacaq. Sənəd şirkət daxili müqavilədir. Bugünə bu qədər. Sağ olun.